Hörmətli tamaşaçılar, gününüz aydın. İqtisadi Forumun növbəti oturumuna, növbəti iclasına xoş gəlmisiniz. Hər şeydən öncə bugün müzakirə olunan mövzular haqqında sizə məlumat vermək istərdim. Bu mövzular hansılardır? Rabitə informasiya texnologiyalarının Azərbaycanda inkişafı, internet istifadəsi hansı səviyyədədir, hansı problemlər var, bunu da müzakirə edəcəyik. Başqa bir müzakirə mövzusu elektron ticaret. Bu sahədə də çalışacağıq sizə bəzi maraqlı məlumatlar verək. Mən iştirakçıları sizə hər şeydən öncə təqdim etmək istərdim. Məndən sağda hörmətli Rüfət müəllim Gülməmmədov əyləşib. Rüfət müəllim Rabitə və İnformasiya Texnologiyaları Nazirliyinin informasiya cəmiyyətinin inkişafı şöbəsinin müdiridir. Məndən solda hörmətli Osman müəllim gündüz əyləşib. Osman müəllim internet forumun prezidentidir. Nəhayət Osman bəyin solunda hörmətli Fərid müəllim İsmailzadə əyləşib. Fərid müəllim Amerikanın Azərbaycanda nümayəndəliyi olan şirkətin rəhbəridir, Silverkey şirkətinin. Hamınızı mən salamlayıram. Və müzakirəyə keçməzdən öncə mən bir təbriklə çıxış etmək istərdim. Dekabrın 6-sı bayramdır. Məhz rabitə və informasiya texnologiyaları sahəsində çalışan işçilərin bayramıdır. Mən hamınızı təbrik edirəm. Hamınızı biz bir yerdə təbrik edirik və ilk növbədə sizi təbrik edirik. Siz hamınız bu sahədə çalışırsınız. Hamınıza can sağlığı, müvəffəqiyyətlər arzu edirik. Hörmətli tamaşaçılar, rabitə və informasiya texnologiyaları sahəsi ölkəmizdə ən mühüm sahələrdən biridir. Yəni, inkişafı vacib olan sahələrdən biridir. Bunu biz nədən belə qənaətə gələ bilərik? İlk növbədə ölkə rəhbərliyinin bu sahəyə diqqəti bunun demək, bunu göstərən bir amildir. Ölkə prezidentinin bir neçə çıxışında qeyd olunubdur ki, rabitə və informasiya texnologiyaları sahəsi neft sahəsindən sonra ən inkişaf etmiş bir sahəyə çevriləcək, yaxın gələcəkdə. Və bunun üçün müvafiq qərarlar qəbul edilir, müvafiq proqramlar qəbul edilir. Biz vaxtımız geniş deyil, öyle de büyük deyil. Ama çalışacağız ki bu meselelere toxunaq. Dövlətin siyaseti, bu prioritet siyaset deyende neden ibarətdir Rüfət müəllim? Hansı programlar var? Çok xahiş edərdik ki bu barədə siz bölüşəsiniz. Mən ilk öncə istərdim sizə öz təşəkkürümü bildirim ki rabitə və informasiya texnologiyaları sahəsində çalışan işçilərin peşə bayramı ərəfəsində, hatta deyərdim elə həmin gün belə bir verilişinizi buna həsr etmənizə görə də təşəkkürümü bildirirəm və fürsətdən istifadə edərək məndə bu sahədə çalışan bütün həmkarlarımızı Rabitə və İnformasiya Texnologiyaları Nazirliyinin kollektivi adından təbrik edirəm. Onlara gələcək işlərində siz qeyd etdiyiniz kimi Azərbaycanın gələcəyinin belə deyək də iqtisadiyyatının əsasını təşkil edən informasiya kommunikasiya texnologiyaları sahəsində onlara uğurlar arzulayım və arzu edim ki qısa müddət ərzində Azərbaycan bu sahədə inkişaf etmiş ölkələr sırasına çıxsın. Siz çox düzgün qeyd etdiniz. İnformasiya kommunikasiya texnologiyaları bugün Azərbaycan hökumətinin, Azərbaycan prezidentinin prioritet hesab etdiyi, daha doğrusu rəsmən prioritet elan etdiyi sahələrdən biridir və neft sektorundan sonra, daha doğru desək, enerji sektorundan sonra rabitə və informasiya texnologiyaları sahəsi ikinci prioritet sahə adlanır. Bu da təsadüfən adlandırılmır. Çünki beynəlxalq ekspertlərin apardığı tədqiqatlara görə ölkəmizdə informasiya kommunikasiya texnologiyaları sahəsinə olan diqqət, vətəndaşlarımızın, gənclərimizin bu sahə olan diqqəti, o cümlədən Azərbaycanın bu sahədə olan potensialı imkan verir ki, Azərbaycan yaxın 10 il ərzində bu sahədə uğurlar əldə etsin və neft sektorundan sonra, hətta mən deyirdim ki, gələcəkdə neft sektorunu bərabər o gətirdiyi gəlirlərə görə, yaratdığı imkanlara görə bir sahəyə çevrilsin. Bu sahədə
İşler demək olar ki, yeni başlayıb. Mən informasiya texnologiyaları sahəsi üzrə deyirəm. Bilirik ki, rabitə sahəsi 2004-cü ilə qədər Azərbaycanda rabitə nazirliyi olubdu. Bəli. Və 2003-cü il dekabr ayının 12-sində Cenevrədə informasiya cəmiyyəti üzrə ilk dünya samiti keçirildi. Və Cənab Prezidentin başçılığı altında və hətta qeyd edərdim ki, Cənab Prezident ilk prezidentlik dövründə ilk səfərini də, xarici səfərində məhz informasiya cəmiyyəti Bəli. Dünya samitini etdi və burada çıxış etdi və onun belə bir tezisi bugün də dünya evdə deməli ekspertlər tərəfindən səslənilir. Yəni qara qızılımızı insan qızılına çevirək. Yəni bu ondan ibarətdir ki, artıq o zaman cənab prezident bilik iqtisadiyyatına yönəli bir kurs götürəcəyini artıq orada bəyan etdi və bu kurs davam 5 il ərzində davam etdirildi və növbəti 5 il ərzində də necə bilirik ki, daha belə mühüm qərarlar qəbul edəcəkdir. Həm bugün Azərbaycanda informasiya kommunikasiya texnologiyaları üzrə həyata keçirilən tədbirlər 2003-cü ilin fevralında Ümummilli lider Heydər Əliyev tərəfindən imzalanmış Azərbaycanın inkişafı naminə informasiya kommunikasiya texnologiyaları üzrə milli strategiya əsasında aparılır. Bu strategiya yaxın 10 il ərzində bu sahədə işlərin bir süjet xəttini rəsmi sənəd olaraq ortaya qoymuşdur. Və ondan sonra artıq bir neçə mühüm dövlət proqramları və sənədlər, normativ hüquqi sənədlər ortaya çıxmışdır. Belə ki, 2005-2008-ci illərə əhatə edən informasiya kommunikasiya texnologiyaları inkişafı üzrə dövlət proqramı artıq bu il o başa çatdı. Elektron Azərbaycan dövlət proqramı və bu dövlət proqramının əsas mahiyyəti ondan ibarət idi ki, ilk olaraq bu sahədə infrastrukturu genişləndirmək, infrastrukturu yaratmaq və inşallah növbəti 2009-2012-ci illər üçün qəbul ediləcək deməli, növbəti dövlət proqramında isə bu infrastruktur üzərində elektron hökumət həllərini elektron ticarət həllərini artıq daha da inkişaf etdirmək. Digər bir dövlət proqramı ümumi təhsil məktəblərinin kompüterləşdirilməsi dövlət proqramı edici uğurla başa çatdı. Belə ki, bunun nəticəsində əvvəl bu qəbul edilənə qədər əgər çox, tax ki, 1000 şagirdə bir kompüter düşürdüsə, bugün 29 şagirdə bir kompüter düşür. Bu da orta dünya göstəricisi səviyyəsinə gəlib çıxmışdır. Və ikinci dövlət proqramı qəbul edildi ki, bu da deməli, təhsil müəssisələrinin sürətli internetə qoşulmasını əhatə edir və artıq bu iş başlanılmışdır. Və bunu da həyata keçirmək üçün Rabitə və İnformasiya Texnologiyaları Nazirliyinin Birləşmiş Millətlər Təşkilatının İnkişaf Proqramı ilə birlikdə 10 gigabit saniyə sürətli informasiya mübadiləsi aparmağa imkan verən Azdatacom şəbəkəsini 2004-cü ildə üzərində iş başladı və artıq Bakı, Sumqayıt şəhərlərində və Abşeron rayonunda bu şəbəkənin tam quraşdırılması başa çatmışdır. Bugün deyə bilərik ki, artıq bu adını çəkdiyim yerlə şəhərlərdə və regionda, rayonda deməli 10 gigabit saniyə sürətli informasiya mübadiləsi aparmaq olar. Bu da deməkdir ki, yəni video konferanslar, onlayn belə konferanslar, müxtəlif geniş zolaqlı xidmətlər, hər bir vətəndaş, burada yaşayan vətəndaş istifadə edə bilər və 2009-cu il ərzində bu şəbəkə tamamilə olaraq bütün rayon mərkəzlərini əhatə edəcəkdir və bu da imkan verəcəkdir, qeyd etdiyim kimi, həm də regionlarda geniş zolaqlı xidmətlərə çıxış olsun. Digər tərəfdən həyata keçirilmiş tədbirlər nəticəsində mobil sektor çox sürətlə inkişaf etdi. Bugün fəxrlə deyə bilərik ki, mobil göstərici üzrə ölkəmizin göstəricisi MDB-də fəxrlə belə deyək də, deyilə bilən rəqəmlərdən biridir. Orta dünya göstəricisindən bərabər bir rəqəmdir. Yəni bugün 100 nəfərə 63 mobil telefon düşür. Stasionar telefon sahəsində 100 nəfərə 15 stasionar telefon düşür ki, bu da orta dünya göstəricisinə yaxındır və ona çatmaq üzrədir. İnternet göstəriciləri bizi qane etməsə də, lakin son 3 ildə burada da ciddi irəliləyiş var. Belə ki, internet beynəlxalq trafikə çıxış, yəni provayderlərin beynəlxalq trafikə qoşulma sürəti 40 dəfə artaraq 6 gigabit saniyə gəlib çatmışdır. Və adam başına düşən internet trafikinə görə Azərbaycan inkişaf etmiş ölkələrlə bir bərabər durma səviyyəsindədir. Lakin buna baxmayaraq internet xidmətləri geniş yayılmamış və son 3 ildə internet istifadəçilərinin də sayı sürətlə artmışdır. Lakin bu da bugün bizə qane etmir və bu sahədə də müəyyən işlər aparılır ki, internetdən hər kəsin istifadə edə bilməsi üçün müəyyən islahatlar aparılsın. Qeyd edim ki, internet sahəsində uğurlardan da biri ondan ibarətdir ki, yəni regionlarda artıq parolsuz internetə çıxış imkanları yaradılmışdır. Əgər haradasa ən ucqar kənddə belə kiminsə evində telefon varsa,
artıq onlar Bakı şəhərində internetə qoşulmaq qaydasında, rayonlarda da internetə qoşula bilərlər ki, bu da onlara geniş imkan yaradır. Bir de onu qeyd edim ki, artıq... Dial-up. Bəli, mən onu qeyd edim ki, artıq 56 Azərbaycanda təxminən mən bilən rayon var ve bunların 45-ində rayon mərkəzində optik kabel üzərindən yüksək ADSL, yəni xidməti göstərmə imkanları yaradılmışdır. Ancaq kəndlərimizdə hələlik 45-ində ADSL, bəli, ADSL xidmətləri yaradılmışdır. Kəndlərimizdə isə dial-up-la internetə qoşulma vardır ve bunun da sayesinde son 1-2 il müddətində regionlarımızda da internet istifadəçilərinin sayı artmışdır. Qiymətlər də yenə də bizi qane etməsə, ancaq tendensiya var ve dəfələrlə qiymətlər də aşağı inmişdir ve bugün de o sahədə işler aparılır. Qeyd edim ki, bir o əsas mühüm amillərdən ibarətdir ki, mən dedim ki, hansı kətdə telefon varsa, məsələn, bugün biz haqla deyə bilərik ki, MDB ölkələri içərisində artıq Azərbaycan bəlkə də yeganə ölkədir ki, telefonlaşdırılmamış yaşayış məntəqəsi qalmamışdır. Yəni bu il prezident seçkiləri ərəfəsində, oktyabr ayının 15-də bütün məntəqələr müxtəlif elektron belə telekommunikasiya avadanlıqlarından istifadə etməklə, yəni naqilsiz rabitədən, peç rabitəsindən və simsiz rabitədən istifadə etməklə bütün yaşayış məntəqələri telefonlaşdırılmışdır. Yəni artıq bu məsələdə həll edilmişdir. Növbəti mərhələ isə artıq qeyd etdiyim kimi, inkişaf etmiş ölkələrdə olduğu kimi hər bir belə deyək de, evə, istər şəhərdə, istər kənddə optik şəbəkənin, optik kabelin çatdırılmasıdır ki, bu optik kabel üzərindən də artıq bir telefon xətti ilə, yəni bir xəttdən istifadə edərək üç xidmətin, yəni telefon, internet və televiziya xidmətinin alınmasıdır ki, artıq mən qeyd etdim ki, bu rayon mərkəzlərində və Bakı şəhərində tamamilə mümkündür və bu da onu bizə ümid verir ki, bu sahədə də Azərbaycan qısa müddət ərzində belə deyək də, uğur qazanacaq. Artıq 2 il ərzində bizdə geniş zolaqlı internet xidmətindən istifadə edənlər sayı 11 dəfə artmışdır. Yəni vətəndaşlarımız da bu xidmətlərə geniş xidmət. Yəni bunları da sadalamaq mümkündür, çoxdur. Təəssüf ki, vaxtımız azdır və bunu tək biz demirik. İndi çoxları deyə bilər ki, bayram ərəfəsidir, öz nailiyyətlərini çox görürsə. Allah ancaq yenə deyirəm, beynəlxalq ekspertlərin apardığı təhlillər, beynəlxalq reyting imkan olsa mən onların indi növbəti mənə imkan yaratsaz deyərəm ki, beynəlxalq reyting cədvəllərində Azərbaycan artıq belə deyə o uğur hesab etmək olan nöqtələrdə dayanmışdır. Rüfət müəllim, bu reytinglər çox maraqlıdır. Bəli. Etiraz eləmirsinizsə biz o məsələyə qayıdarıq. Buyurun, məmnuniyyətlə. Kiçik bir sual. Buyurun. Bu yeni proqram, çünki 2005-2008-ci illərə yönəlmiş proqram tamamlanmaq üzrədir. Artıq bəli, bitmiş hesab etmək olar. Yeni proqram nə vaxt qəbul olunur? Artıq onun ilkin layihəsi hazırlanmışdır. Yəni yəqin o da Elektron Azərbaycan adlanacaq. Yəqin ki, yəni onun növbəti davamıdır və artıq ilkin layihə hazırlanmışdır. Bütün nazirliklərdən, komitələrdən artıq rəsmi olaraq təkliflər alınmışdır. Növbəti mərhələ artıq bunun ictimai müzakirəsidir. Yəni ictimaiyyət də bu dövlət proqramı atos fikrini qeyri-hökumət təşkilatlarında daxil olmaqla özlərinə təkliflərini bildirəcəklər. Ondan sonra bu tam bitdikdən sonra rəsmi olaraq yəni gələn ilin ortalarına gözləmək hətta mən deyərdim bəlkə də tez. Bəlkə də tez. Çünki bu birinci proqramda orada proqramın həyata keçirilməsi üçün mənbələr də sadalanır. Bəli. Məbləğlər yox, mənbələr. Bəli. O mənbələr və məbləğlər təmin edirmi bu inkişafı? Yoxsa arzu olunan odur ki, bir qədər də artırılsın? Yo, təbii, belə deyək də, əlavə vəsaitlər olarsa, investisiyalar olarsa lap yaxşı. Ancaq yenə deyim, birinci dövlət proqramında bəli, deməli, əsasən Rabitə və İnformasiya Texnologiyaları Nazirliyinin, o cümlədən digər nazirliklərə, hökumət tərəfindən ayrılmış vəsaitlər hesabına, yəni bunlar, yəni bu Elektron Azərbaycan Dövlət Proqramı təkcə Rabitə və İnformasiya Texnologiya Nazirliyi tərəfindən yerinə yetirilməyib. Rabitə və İnformasiya Texnologiya Nazirliyi bu proqramın bir əlaqələndiricisi timsalında deməli çıxış edibdir. Mən qeyd edim ki, Elektron Azərbaycan Dövlət Proqramı çərçivəsində bizim Vergilər Nazirliyində, Səhiyyə Nazirliyində, Gömrük Komitəsində, Sosial Müdafiə Fondunda adını səhv eləmirəmsə, müxtəlif layihələr həyata keçirildi. Və onların artıq biz nəticələrini də hər birimiz öz gündəlik sosial həyatımızda da hiss edirik. Və bu layihələr artıq bəziləri demək olar ki, tamamilə başa çatmasa da növbəti dövlət proqramında daha da geniş həyata keçirilməsi nəzərdə tutulur. Yəni dövlət proqramında nəzərdə tutulan məsələlər demək olar ki, hamısı deməli yerinə yetirilibdir. Yerinə yetirilməyənlər isə artıq növbəti proqramda
devam etdiriləcəkdir və qeyd etdim ki, birinci dövlət proqramı əsasən infrastruktur xarakterli dövlət proqramı idisə, ikinci dövlət proqramı isə əsasən elektron hökumət həllərini özündə bilavasitə vətəndaşlara xidməti özündə nəzərdə tutan dövlət proqramı. Hörmətli tamaşaçılar, bizdən ayrılmayın. Reklam fasiləsi elan olunur. Hörmətli tamaşaçılar, verilişimiz davam edir. Osman müəllim, siz internet forumun rəhbərisiniz. Bu, ictimai bir qurumdur, elə deyilmi? Bəli. Bu qurum haqqında onun məqsədləri, məramları, hansısa bəlkə fəaliyyət artıq bir necə deyim, təcrübəsi var, maraqlı bir faktlar var ki, doğrudan da bu ictimai birlik, bu rabitə və informasiya texnologiyalarının inkişafında öz rolunu oynaya bilir. Buyurun Osman Bey. Təşəkkür edirəm, Sabit Bey. Deməli, Rüfət müəllim o qədər belə... Gəlin qurum haqqında danışaq. Danışdı və fikirlərimi haçalandırdı. Yəni, bizim qurum xeyli vaxtı Azərbaycanda, indi oxucular yəqin bilirlər ki, bu internet sahəsində, informasiya kommunikasiya texnologiyaları sahəsində ictimai araşdırmalar aparan, deyək ki, bu sektorda ictimai nəzarət həyata keçirən, bu sektorda sistemli olaraq monitorinqlər aparan, bu sahədə hüquqlarını müdafiə edən və tamaşaçılar yəqin yaxşı bilirlər ki, Osman bəy dəfələrlə məhkəmələrdə bu keçmiş dövrlərdə olub. Yəni bu sahə ilə bağlı qanunverici bütün qanunverici aktların hazırlanmasında aktiv iştirak edir. Bəli, biz o işçi qruplarında milli məclisdə. Məsələn, hansı qanunlar? Məsəl üçün elektron ticarətlə bağlı, elektron imza ilə bağlı, telekommunikasiya ilə bağlı, informasiya əldə etmək haqqında xüsusən 4 il müzakirə olunub, uzun çarpışmalardan sonra. Bəli, qəbul olunur. Yəni çətinliklə də olsa qəbul olunur. Yəni bu sahədə biz bir uzun müddətdə ki, fəaliyyət göstəririk. Bu qurum kimləri birləşdirir? Bu qurum birləşdirir Azərbaycan informasiya, kommunikasiya texnologiyaları sahəsində çalışan, daha çox da xüsusən internet sektorda fəaliyyət göstərən hüquqi və fiziki şəxsləri. Bəli, həm provayderlərin nümayəndələri var, həm də bizdə, deyək ki, bir nəhəng internet resurslar var bizdə, portallar var. Məsələn, deyək ki, Boksaz bir portalı var, onun bir 80 min üzvü varsa, tutaq ki, onun nümayəndəsi bizdə təmsil olunur. Məsələn, belə deyək ki, seçilmiş, sayılan, oturuşmuş milli internet resursların nümayəndələri var. Sonra ayrıca milli ekspertlər var, İKT sahəsində olan ekspertlər var bizim üzvlərimizdir. Yəni, böyük bir asosiasiyadır bu Azərbaycan internet forumu və provayderlərin xeyli hissəsi orada iştirak edirlər. Biz indi, məsələn, bu son dövrlərdə daha çox diqqət yetirdiyimiz məsələ bu internetin qiymətindən bağlı olan məsələdir. Deyək ki, xüsusən internet bazarında... Ən ağırlı. Bəli, ən ağırlı məsələ. Mən icazənizdə bu məsələyə toxunmaq istəyərdim, əgər icazə versəydiniz. Yəni, təbii ki, indi sabah Rüfət müəllim qeyd elədi, mən də bizim sahənin, həmkarlarımızın sabahki bayramına nəzərə alaraq çox da tənqidi danışmaq istəmirəm. O cümlənin qabaqdan da Qurban bayramı gəlir, mən də təbriklərə qoşulurum. Amma, bilirsiniz, doğrudan da siz düz dediniz verilişə başlayanda, doğrudur. Son illərdə Azərbaycanda İKT sahəsi doğrudan da, indi prezident bu sahəni prioritet elan edibdir, diqqət var. Məsələn, konkret bir dənə misal çəkə bilərəm ki, 3-4, 5-4 il bundan qabaqki dövrdə Azərbaycanda internetin inkişafına, dövlət büdcəsindən bir qəpik də pul ayrılmayıb. Bir qəpik də dövlət büdcəsindən. Yalnız son illər büdcədən pul ayrılır. Bu, elə diqqətin göstəricisidir. Başqa misal çəkməyə ehtiyac yoxdur. Konkret nə üçün ayrılır? İnternetin inkişafı. Məsələn, təhsildə internetin inkişafı. Dövlət qurumlarının, internet resurslarının inkişafı. Diqqət yetin. Əvvəllər belə anlayış olmayıb. Yəni, nazirliklərə, bəli, nazirliklərə, özdə büdcənin qabağında yazılır internet xərci. Əvvəllər bunlar ya yox idi, ya da məsələn, kommunal xərcin içərisində idi. Təsəvvət xərcin içərisində, təsəvvür edirsiniz, ya bu pul yox idi, ya da gizlənmişdi. Bu bütün nazirliklər. Bəli, bütün nazirliklərin artıq büdcədə, büdcənin təsdifatında dəyişiklik olunubdur. Orada əvvəllər gedirdi xərc, rabitə xərci. Bir dənə klassik rabitə xərci. Məsələn, kabel xərci, nə bilim, telefon xərci. İndi gedir internet xərcləri. Yəni, saytın düzdür, Rüfət müəllim, yeniləşdirilməsi, saxlanması və s. Yəni, bu mən indi, yəni... Məhz web-sayt üçün? Bəli, məhz web-sayt üçün xərclər var, yeniləşdirilməsi üçün xərclər var, saxlanması üçün xərclər var. Dövlətin web-saytına nəzarət edən, üzr istəyirəm, dövlətin internet resurslarının təhlükəsinə cavab verən xüsusi dövlət qurumu yaranıbdır. Prezidentin xüsusi mühafizə idarəsinin nəzdində buna nəzarət edən xüsusi dövlət qurumu var. Məsələn, Daxili İşlər Nazirində, Milli Təhlükəsizlik Nazirində bu cür qurumlar var. Yəni, bu diqqətin göstəricisidir. Demək olmaz ki, burada iş yoxdur, getmir və s. Yəni, sahə prioritet elan olunur. Bu qurum, üzr istəyirəm, istifadəçilərin
imkanlarını, hüquqlarını məhdudlaşdırmış. Hayır, hayır. O qurumun kompetensiyasında elə şey yoxdur. Bundan söhbət də gedə bilməz. İmzaya bu yaxınlarda büdcədən pul ayrıldı. Bəli, tutduq tətbiq edildi. Bəli, məsələn böyük miqdarda, məsələn milyonlardan yuxarı, məsələn elektron. Yəni bu diqqət var, prioritet elan olunub. Amma indi biz siz Azərbaycanın real potensial imkanına baxaq. Azərbaycanın potensial imkanı, Ermənistan qonşu ölkələrin potensial imkanı və bu potensial imkandan çıxış edərək vəziyyət nə yerdədir? Ha, bu vəziyyət bizi qane etmir. Sadə mənim. Yəni onlarla müqayisə edəndə bəli, bizim potensial imkanımız Azərbaycanın qlobal dünyaya inteqrasiyası, insanların bu dəqiqə İKT-yə çıxış imkanlarıyla bağlı tələbat və ona əla çatımlıq. Burada problem var. Bu, məsələn, Rüfət müəllim çox düzgün qeyd elədi ki, o proqramlar, deyək ki, layihələr və s. Bu aydındır. Amma indi baxaq, məsələn, deyək ki, dünyada axı gəlişmələr də gedir. Axı, diqqət edin, Sadıq bəy. Bax, təxminən bir 10 il bundan qabağa BMT-nin inkişafla bağlı göstəriciləri vardı. Qeyd olunub, rəqəmə diqqət edin, qeyd olunubdur. Hansı ölkədə indi inkişafı ölçmək üçün? İnternet istifadəçilərinin sayı. BMT-nin parametri buydu. Bax, məsələn, internet istifadəçiləri hansı ölkədə 15%-dan yuxarı idisə, deyirlər əla. Bu ölkə inkişaf edir. İndi o parametr yoxdur. O parametrin adı belə gedir. Bax, geniş zolaqlı internet istifadəçilərinin sayı. Və salam. İndi geniş zolaqlı internet istifadəçilərinin sayı Azərbaycan hə. Cəmi 5-10% yoxdur. Hər halda yəqin dövlət proqramında müvafiqdir. Yəni Sabit bəy, bax burada bunlara baxanda, bu dünyanın qlobal dünyanın özünün tələbləri nöqteyindən baxanda, Azərbaycanın potensial imkanı nöqteyindən baxanda bizdə məsələn yetərli hesab oluna bilməz. Bizdə imkanlar var ki, bunları aradan qaldıraq. Məsələn internet bazarı. Bax bu dəqiqə bilirsiniz, görülən işlərə xələl gətirən, kölgə salan elə bir amillər var ki, onu biz aradan qaldıra bilərik. Uzun müddət müzakirə olunan məsələ var internetin qiymətləri və internetin keyfiyyəti ilə bağlı məsələdir. Deyək ki, qonşu ölkələrdə biz müqayisə edirik, məsələn, dəfələrlə, 20 dəfə, 25 dəfə, məsələn, Türkiyə ilə, məsələn, Rusiya ilə, məsələn, Qazaxıstanla. Yəni, bilirsiniz, burada indi yəqin Rüfət müəllimə münasibət bildirir, biz uzun müddət bunu müzakirə edirik. Axırıncı dəfə Azərbaycan internet forumunda ən ciddi müzakirə olunan məsələ bundan ibarət, bütün internet ictimaiyyətinin iştirakında. İndi biz Rabitə Nazirliyinə, Rabitə İnformasiya Texnologiya Nazirliyinə təklifləri də verdik ki, indi düzdür, son dövrlərdə qiymət aşağı salma tendensiyası sürətlənib Rabitə Nazirliyinə. Amma bu, deyək ki, məsafə o qədər böyükdür inkişaf etmiş ölkələrdən bizim müqayisə ilə də. Bu 20%, 30% aşağı salmalar real bazara istifadəçinin sayının çoxalmasına, istifadəçinin sayının kütləviləşməsinə. Yəni, baxsaq faizlərə bizdə, deyək ki, məsələn, dünən nə qədər idi? 1 milyondur. Bugün nə qədər istifadə edilmək? 1 milyondan biraz çox. Yəni, kütləviləşmənin qarşısını alır. Bəlkə biz gəlib müəyyən elə bir səviyyə çatmışıq ki, və oradan o yana... Yox, Sabit bəy. Mən məsələn, düzünü deyim ki, mən 3 universitetdə dərs deyirəm, saat hesabından dərs deyirəm. İndi bu tələbələrdə, gənclərdə, internetin ləhcə istifadəçiləri gənclərdir də. Sonra biz bu dövlət qurumlarında monitoringizə də aparırıq. Yəni, mənim əlaqələrim, biz ehtiyac var, tələbat var. Geniş zolaqlı internetə dəhşət tələbat var. Geniş zolaqlı. Amma indi baxaq, geniş zolaqlı internetə çıxış. Məsələn, 1 megabit internetin qiyməti Türkiyədə deyək ki, 10 manat. 1 megabit unlimited internetin qiyməti Rusiyada deyək ki, məsələn, 15 dollar. Yəni, deyək ki, biri 10 dollar, biri 15 dollar. Azərbaycanda bu haradasa 500 dolların ətrafındadır. 300-500 dolların ətrafındadır. Bu rəqəm gəldi 30 dəfə böyükdür. 30 dəfə. İndi bununla razılaşa bilmərik də biz. Ölkələr arasında da fərqlər var. Yəni, mən razıyam, Sabit bəy. Yəni, biz dəfələrlə cəhəb nazim. Obyektiv burada deyək ki, müqayisə etmək üçün. Sabit bəy, çox özür istəyir. Bir nəyə buna düzünü deyək ki, yəni, argumentlər aydın. Deyək ki, izah olunur ki, nəqliyyat xərcləri qlobal dünyadan interneti dartıb Azərbaycanın sərhədinə qədər gətirib çıxartmaq məsələsi var. Qlobal dünyadan Azərbaycanın sərhədinə qədər. Doğrudan da burada xərclər var. Amma o xərclər baxaq indi. O prosesi həyata keçirən şirkət son 2-3 ildə özünün ikinci dərəcəli provayderə verən qiymətlərini 20 dəfə aşağı salıb. 20 dəfə aşağı salıb. 3 il qabağa bizdə o qiymət 20-30 min dollar idisə, İndi həmin şirkət ikinci dərəcəli provayderlərə bunu verir 500 dollara. Yaxşı, bu 20 dəfə düşməyin fövqündə bizim ikinci dərəcəli provayderlər insanlara satan internetin qiymətini 20 dəfə saldılar, cəmi 3 dəfə saldılar. Bu nə üçün? Rüfət müəllim də. Buyurun, Rüfət müəllim. Osman müəllim qeyd elədi. Həqiqətən də Türkiyə ilə Rusiyanın arasında bizdə qiymət fərqləri var və siz də çox düzgün qeyd elədiniz ki, gəlin əhali sayına baxaq. Bugün Türkiyənin beynəlxalq trafikə, internet trafikinə çıxışı 185 gigabit saniyədir və 26 milyon internet istifadəçisi var.
Azərbaycanın 26 milyon internet istifadəçisi var. Yəni bu əksəriyyəti də geniş dolaqlılardır. Əhalinin 3-də 1-i. Bəli, 3-də 1-i. Ancaq bizdə isə bu gün 8-də 1-idir. Yox, bizdə 17-18% internet istifadəçisi deyirik və bu demək olar ki 6 gigabit saniyədə internet trafikimiz var xaricə çıxış. Adam başına böləndə bizdə imkanlar onlardan çox çıxır. Ancaq yenə deyirəm, bu qədər biz indi deyirik ki, yəni bura təsir edən amillərdən biri də internet istifadəçilərinin sayının az olmasıdır və Osman bəy onu qeyd elədi. Əgər sabah biz internet xidmətlərinin çeşidini genişləndirsək, infrastrukturu daha da təkmilləşdirsək və internet istifadəçilərinin sayının çoxluğuna nail ola bilsək və həm də qiymət azalması bu tendensiyayla davam eləsə və qısa müddət ərzində biz həqiqətən də o internet istifadəçilərinin sayını artıra bilərik. Yəni biz də buna çalışırıq. Silver Key şirkətinin bir təqdimatı oldu. Bəli. Yəni elektron ticarətlə əlaqədar. Fərid müəllim, o barədə bəlkə bir məlumat verərsiniz. Bəli, ilk öncə onu deyim, misalim, belə bir format çox düzgün bir formatdır. Buna 3P formatı deyirlər. Özəl sektor, qeyri-dövlət təşkilatı və hökumətin bir yerdə olduğu format. O zaman hər kəsin fikirlərini eşitmək olur. Biz də bir özəl sektor olaraq bizim şirkət Azərbaycanda 2 il öncə gəldik və Azərbaycanda elektron ticarət sahəsində fəaliyyətin olmadığını əslində və ya çox az fəaliyyətin olduğunu gördük. Araşdırmalar apardıq və məlum oldu ki, əsas səbəblərindən biri, yəni elektron ticarət haqqında qanun var. Yəni 2004-cü ildə bu qanun qəbul edilib və bu qanun elektron ticarəti başlamaq üçün bəlli bir növrəni təşkil edir. Biz gördük ki, yəni başqa şirkətlər, yəni ki, müasirləşmə və s. belə bir tendensiyalar var, amma bir məsələ var idi, tutub saxlayırdı bütün bu məsələ, o da onlayn ödəmə sisteminin olmamağı idi. O nədir? Yəni ki, bir şirkət internet üzərindən xidmət vermək istəyir və yaxud da məhsulunu satmaq istəyir və s. eləmək istəyir. Və yəni deyək ki, biz onların saytında deyək ki, sığorta bir şirkətidir və onların mən saytından deyək ki, sığorta şəhadətnaməsi almaz. Daxil olmuşam və bütün informasiyanı daxil eləmişəm, amma yəni ki, ödəmə olmadığına görə o xidməti yəni natamamdır qalmış. Və biz son bir il ərzində sırf bu məsələ ilə məşğul olduq və Azərbaycan ilk onlayn ödəmə sistemi olan Golden Pay sistemini yaratdıq. Və bu sistemi biz təqdim elədik 3-4 gün öncə. Və bu artıq sistem imkan verəcək ki, dediyim şirkətlər, istənilən şirkət yəni öz malını, xidmətini, internet üzərindən onlayn satışa çıxara biləcək və satışa çıxarıb ondan ödəməni qəbul edə biləcək. Yəni bu o deməkdir ki, artıq ödəməni aldığına görə o şirkət o xidməti verə bilər. Yəni bilir ki, boş bir yerə vermir. Yəni ki, deyək ki, əvvəllər necə idi? Deyək ki, bir məhsul var, internetdə var, seçə bilirəm və s. amma alaram, formu dolduraram. Kuryerlə göndərilər bu, amma belə bir adam heç yoxdur. Amma ödəmə elədimsə, deməli, varam. Yəni ki, ödəməni eləmişəm, yəni, pul artıq bir xərcləmişəm bununla bağlı. Odur ki, yəni, bu bir qapı idi, bağlı qapı idi və biz onu açdıq. Yəni ki, 2-3 gün öncə yəni, bunu açdıq. Birinci qanunvericilik mühiti tam buna imkan bəli, verir. Bugün qanunvericilik boşluqlar yoxdur ki. Bugünkü qanunvericilik nə deyir? Bugünkü qanunvericilik elektron ticarət haqqında qanun deyir ki, offline, yəni real həyatda, nələr baş verirsə, necə bu ticarət aparsa, bu əməliyyatlar aparsa, həmən şeyləri onlayn apardığın zaman bütün hər şey ona aiddir. Yəni, məsəl üçün belə deyək. Deyək ki, bugünkü qanunvericilik imkan verir ki, əgər mən o malı internet üzərindən almışam, o mal xarabdır, bəyənmirəmsə. Əgər realda necə aldım, bəyənmədimsə, o istehlakçıların hüquqların qorunması aktı ilə mən necə istifadə edib o malı geri qaytarma və s. məhkəməyə vermə və s. haqlarım varsa, bugünkü o elektron ticarət haqqında qanun da həmən haqqı verir. Sadəcə boşluq nədədir? İnternet üzərində elə şeylər ola bilər ki, bunlar real olmur. Çünki bu internet axı yeni bir kanaldır, yeni bir şey. Və yəni real mal nəzərdə. Yox, yəni real ticarət zamanı olmaya bilər. Məsəl üçün belə deyək, kart informasiyasının oğurluğu. Axı bu real, yəni ki, mən gözümün qabağında vermişəm yəni, kartı. Plastik kart. Bəli, plastik kart. Amma internetdə onu oğurlamaq mümkündür. Yəni yalansız sayt yaratmaq olar, kimsə kart informasiyasını daxil edə, həmən heç. Amma virtual kartlar da var, kiçik. Bəli, virtual. Bəli, o yəni sizin özünüz şəxsən bəli. Özünüz məsəl üçün deyək ki, 10.000 dollarlıq limitli kartınızı internetə çıxartmırsınız. Oradan köçürmürsünüz, 100 dollarla çıxarırsınız. Oğurlansa da bir yox da, 100 dollar itirirsiniz. Amma 10.000 dollar itirmirsiniz, belə deyək də, ondan istifadə. Məsəl üçün belə bir boşluqlar var ki, biz yəni ki, onları doldurmaq lazım. Amma bu heç bir şey demir, çünki bir başlanğıcdır, nə mənada. Dünyanın heç bir yerində belə bir praktika yoxdur ki, bütün qanunverici hər şey hazırdır, hər şey hazırlanır, belə hökumət hazırlayıb qoyub ki, ay cəmat başlayın. Belə bir şey olmayıb. Yəni ki, biz başlamalıyıq, işlər getməlidir, problemlər olmalıdır, üzləşməlidir, çıxmalıdır. Biz bu problemləri hökumətlə əl-ələ həll eləməliyik.
ve ona uyğun da qanunverici lazımsa düzelişler, aqları yaratmalı vs. Dünya praktikasını öğrenip bazı şeyleri evvelceden artık görmek olar ve onları evvelceden tətbiq eləmək olar. Yani ildaki de gözleyecek ki, hemen problem gelsin de hayatı geçir. Bəli, bu istifadəçilər bu imkanlar haqqında bilməlidir. Siz bu məlumatları onlara necə çatdırmaq fikirdəsiniz ki, daha geniş auditoriyanı, daha əhalini daha geniş Sami, bu, hissəsini? Bu elə bir hadisədir ki, yəni bu sırf bir Silver 2 şirkətinin və ya bir Rabitə Texnologiya Nazirliyinin və yaxud da internet forumunun və yaxud da kiminsə edə biləcəyi bir iş deyil. Yəni bir deyək ki, INS TV-nin edə biləcəyi işdir. Bu kütləvi bir işdir. Bunu necə həyata keçirir? Yəni bizim şirkət bu işin iki tərəfi var. Bir, şirkətlərə inandırmaq ki, siz internet üzərindən satış edin. İkinci tərəfi isə, ay cəmaat, belə bir şey var, istifadə edin. İki tərəfi var. Bizim marağımızda bu dəqiqə, birinci mərhələdə, biz bu dəqiqə bu şirkətlərlə bunu işləyirik. Yəni, nəyə görə internet üzərindən satış etmək yaxşıdır, nəyə görə pistir, nələri var, nələri yoxdur, necə olur, necə olmur. Yəni, biz əsas onu... Sonra şirkətlərlə birlikdə, o böyük bir ordu ilə birlikdə, yəni ki, o sığorta şirkətləri, banklar... Burada hər şirkətin öz saytı olmalı, demək? Öz saytı ola bilər və öz saytı vasitəsilə... Mütləq şərtdir ki, hər şirkətin olması. Yəni, söhbət nədən gedir? Söhbət ondan gedir ki, məsəl üçün banklar Azərbaycanda bugün gündə bir filial açılır. Mən məsələ bilən banklara ki, qlobal filial olan internet banking açsınlar. Yəni, artıq mənim məsəl üçün başqa ölkədə olan bank hesablarını mən Azərbaycana oturaraq idarə edə bilirəm. Yəni, deməli nə, həmən mənim müştəri olduğum bank qlobal bir filialı var. Yəni, mən Azərbaycanda olur da bütün hesablarımı idarə edirəm. Və yəni ki, və xərclər baxımından da qat-qat da aşağıdır. Yəni, bank təsəvvür filial açmalısan, şəhərin gözəl bir görkəmli yerində, kiraya haqqı ödəyirsən, işçi tutursan, nə qədər treyning keçirsən, bunun təhlükəsizliyi var, maşın almalısan, pulların daşınması və s. İnternet banking 100-200 min dollarlıq bir investisiya, bunun işləri düzgün qur, müştərilərə öyrət, treyninglə, yəni müştərilər bundan istifadə, bundan gözəl nə var ki? Artıq, məsələn, mən Amerikada tanıyıram banklar, hansısa filialların bağlamağa başlayırlar, nəinki açmağa. Çünki artıq internet banking o qədər inkişaf edib ki, ehtiyac yoxdur. Bank var, bəlkə də heç filialı yoxdur, elə internet bankingi var. Mən özüm bir 5-6 ildir, Moskvada bir Azon adlı kitab satışı ilə məşğul olan bir şirkət. Mən onlardan alıram. Yəni elektron kartla. Amma buradan ala bilməzdiniz. Amma buradan ala bilməzdiniz. Və o problem nədir? Şirkətləri o xidməti verə bilmir. Yəni elektron mağazin var Azərbaycanda. Bir 50-yə yaxın. Misal və fikir 50-yə yaxın elektron mağazin. Bu nə deməkdir elektron mağazin? Siz sayta daxil oldunuz, kitabları, kitabı axtardınız, sevdiyiniz kitabı seçdiniz, kitab haqqında məlumat aldınız. Almağa qərar verdiniz, al düyməsini bastınız, kredi kart informasiyanızı daxil ediniz, aldınız. Azərbaycanda bugün bu proses necə idi? Daxil oluruq sayta, kompüter var, kitab var, məsəl üçün, fərqi yoxdur. Seçirəm, oxuyuram, hər şey gözəl, ala bilmirəm. Forma var, doldururam, kuryer gətirir, mən nağd ödəyirəm. Belə idi Azərbaycan. Bunun problemi nədədir? Yəni, dediyim kimi. Yəni, belə bir adamın olub-olmamağı söhbəti var. Yəni, bəlkə də belə bir adam yox imiş. Yəni, kimsə zarafat edilmiş yazıb. Yəni, ödəmə olmayanda. Buna görə də həmən o sahibkara sərf eləmir ödəmə olmadan sənə kuryer xərci çəksin, kitabı büksün, hazırlasın, hər şey hazırlasın, göndərsin. Düzdür? Osman bəy, yəni, bu da Sadə fikrimi oraya gətirəyim. Doğrudan da ciddi bir layihə. Azərbaycan internetinə şərəf gətirəsi ciddi layihələrdən birisidir. Həm o layihənin özünün mahiyyəti nöqteyindən, rahatçılıq nöqteyindən, məsələn, biznesmenlərin bundan istifadə elə, bax, arenda pulu yoxdur, su pulu yoxdur, qaz pulu yoxdur, heç nə yoxdur. Hamısı bir dənə internetin pulunu verəcək. Düz internet bizdə bahadır, bir dənə internetin pulunu verəcək. Yəni, amma mahiyyə. Amma indi burada bir problem var. Dünya ölkələrinin təcrübəsində biz, mən elektron ticarətlə bağlı, elektron imza ilə bağlı qanun layihələri hazırlandı. Bu iki qrupun üzvü kimi mən bu məsələni dünyada öyrənirdim. Bu, o vaxt effekt verir ki, o ölkədə internet istifadəçilər kütləvi olsun. Yəni, hər şey otursun onda. İndi bu o deməkdir ki, bu aşağı qiymətin lobbiçiliyini eyni zamanda şirkətlər... Bəli, bəli, bizim doğrudan da. Bu dəqiqə bilsiniz, həm də aşağıdan da tələbat var. Bizim özümüzün bayaq fikrimizi ora gətirirdim ki, bizdə də bir həm də bu ticari tərəfə meyillik və orada uğur qazanmaq imkanları bizim xalqımızda, bizim millətimizdə çox yüksəkdir, düzünü deyək. Dünyanın bütün tərəfinə səpələnib, ən uğurlu biznesmenlər. İndi burada fikir verin ki, onlar biznesi internetin üzərinə qoyub, orada
alışverişe başladı. Mən düşünürüm ki, dünyada bir nömrəli uğurlar bizimkilerde ola bilər. Düzünü deyə. Burada büyük, məsələn, dünya ölkələrində Fərid Bey daha yaxşı bilir. Onların biznes statistikalarına baksanız, görəsiniz ki, bir var bizdə kimi real dünyada, özür istəyirəm ifadəyə görə, bu talkuçkalarda olan gəlişmələr, onun statistikası var. Bir de var internetin üzerinden olan. Dünyada o rəqəmlərə baksa, milyardlardan ölçülür. 100 milyardlardan ölçülür. Yəni, hər şey onun üzerinden. Ona görə mən indi burada problem nədir? Mən yenə deyirəm ki, bax burada indi bizim internet istifadəçiləri bizə sual verirlər ki, biz internetdə necə qazana bilərik? Artıq internetdə necə qazana bilərik sualının cavabı bu aydındır. Ona görə onlara bu dəqiqə yeganə bir şey. Amma bu bircə imkandır. Bəli, yox, bu artıq sadə. Yəni mən indi verilişdən istifadə edib diqqəti ona yönəltmək istəyirəm ki, məsələn Rüfət mənim də burdadır. Bax bu dəqiqə yeganə şey nədir? Onlara internetə yüksək sürətli internetə əla çatımı olmalıdır. Bak, bu tələbələrdə, gənclərdə, çünki internetin bünövrəsi təhsildən, gəncdən, tələbədən gəlir. Burada məsələn düşünürəm ki, daha böyük sərbəst azad rəqabət mühiti yaratmaq lazımdır. Bak, bu da mən hesab edirəm ki, məsələn, Rabitə İnformasiya Texnologiya Nazirliyinin burada imkanları var. Ki, məsələn, həm dövlət provayderi var bazarda, həm özəl var. Bu dövlət provayderlərinin xəttindən bazarda daha ciddi gəlişmələr yarada bilər. Məsələn, mənim fikrimcə, yəni qlobal şəbəkəyə qoşulmalarla bağlı sərbəst azad rəqabət artırıla bilər. O cümlədən regionlarda. Məsələn, bizdə Nürfət müəllim dedi regionlarda. Məsələn, mənə elə gəlir ki, özəl provayderlərin regiona gedib çıxmasıyla bağlı cənab nazirin bir əmri vardı. O əmrin icrasını Rüfət müəllim mənə elə gəlir ki, hansısa yollarla sürətləndirmək lazım ki, özəl provayderlə artıq regionlarda tələbat var. Regionlarda düzünü deyək, ölkədə inkişaf gedir. Ekonomik inkişaf gedir, qlobal dünyaya sürətlə inteqrasiya gedir, tələbat var. İnsanlar məsələn xaricdə oxumaq istəyirlər, distant təhsil almaq istəyirlər. Distant təhsilində yeganə bir lazım olan şey multimedia vəsaitdir, internet və kompüterdir. Xaricdə məsəl üçün onlarla. Bəli, məsələn bizim universitetlərimizdə də bu gün informasiya texnologiyasının tətbiqi mən deyərdim ki, artıq sürət alıb. Məsələn Osman müəllim də bu gün birlikdə biz o tədbirdə iştirak elədik. Çox gözəl bir mərkəz yaradıblar, informasiya texnologiyaları mərkəzi. 9 kabinədir. Hamısında məsələn çoxlu sayda kompüterlər var. O cümlədən məsələn yüksək geniş zolaqlı, yüksək sürətli internetə qoşulublar və bizə də əyanı nümayiş etdirdilər çox yüksək keyfiyyətlə, məsələn Norveç ilə və Fransanın Strasbourg şəhərindəki iki universitet ilə onlayn rejimdə məsələn dialoq apardılar. Məsələn ondan istifadə edərək sabah kimsə oradan professor əyləşə bilər və burdakı tələbələrə mühazirə oxuya bilər. Məsələn Bakı Dövlət Universitetində belə bir distant təhsil mərkəzi var. Məsələn, universitetlərimizin bir çoxunda, məsələn, Naxçıvanda, Lənkəranda, Texnik Universitetdə bu video konferans mərkəzləri var. Yəni, artıq universitetlərimizdə də buna meyillər artıb, yüksək sürətli, geniş dolaqlı internetə qoşulurlar. Bir də gənclərimizlə bağlı qeyd elədiniz. Yəni, dövlət provayderi, Osman mənə dedi, bəli, dövlət provayderi bunu nəzərə alır və mən qeyd edim ki, bak, internet provayderi axşam saat 9-dan səhər saat 10-a qədər paket formasında, deməli, qiymətlər təşkil edib. Digər provayderlərin demiyorlar ki, əksəriyyətində bu yoxdur. Və burada qiymətlər çox münasibdir. Məsələn, mən 512 kilobit saniyə üçün haradasa 50-60 manat arasındadır. Rüfət müəllim, üzr istəyirəm hamımızdan. Verilişimiz sona çatır. Rüfət müəllim, indekslər, indikatorlardan söhbət getdi, amma biz heç bir rəqəm orada səsləndirmədik. Qısa deyə bilərəm. Çox qısa mümkünsün. Mən 4 belə deyək də rəqəmi göstərmək istəyirəm. Yəni bu indikatorlar çoxdur. Elektron hazırlıq üzrə Azərbaycan 70 inkişaf etmiş ölkə arasındadır. Dünyada 192 ölkə var. Bəli. O 70 inkişaf etmiş ölkə arasında Azərbaycanın adı var. İKT sənayesinin rəqabətliyinə görə 66 inkişaf etmiş ölkə arasında Azərbaycan 63-cü yerdədir. Yəni o 66 ölkə arasında düşmək özü də bir belə deyək nailiyyət sayılır. Davos İqtisadi Forumu dünyanın ən səviyyəli forumlarından biridir. Deməli Azərbaycanda İKT-nin inkişaf səviyyəsinə görə 126 ölkə arasında 67-ci yerdəyik. 2008-ci ilin belə rəqəminə görə və MDB ölkəsində ölkələr arasında hətta Rusiyadan da MDB ölkələri lideri, birinci yerdəyik. Və elektron hökumət həllərinin tətbiqinə görə deməli Birləşmiş Millətlər Təşkilatına daxil olan 192 ölkə arasında 182 ölkə üzrə hesabat aparıblar və Azərbaycan orada 89-cu yerdədir. Yəni biz bunu belə deyək də bu gün üçün
nailiyyət hiss edirik ki, və son 3 ildə 12 pillə biz irəliləyərək 89-cu pilləyə gəlmişik və icma edirəm ki, Fərid bəyin bu belə deyək, təqdimatından, layihəsindən sonra, yəni onlayn ödəmə, bu da bir vətəndaşlara, biznes qurumlara yaradılmış bir layihədir. Amma bu reytinglərin, mən deyərəm ki, məsələn, bu 2009-cu ildə növbəti sayında görəcəyik ki, müəyyən qədər bəlkə də çox irəliləmiş olarıq. Digər tərəfdən, məsələn, çalışacaq ki, Osman bəyin də ən böyük arzusu olan internet qiymətlərinin belə deyək, aşağı düşməsində müəyyən uğurlar əldə edək ki, bu da bu reytinglərin aşağı düşməsində kifayət qədər kömək eləsin. Çox sağ olun, Rüfət müəllim. Mən hər birinizə təşəkkürümüzü bildirirəm. Sağ olun, çox sağ olun, iştirak etdiniz bu verilişdə. Hörmətli tamaşaçılar, ümid edirəm ki, siz razı qaldınız. Bu müzakirələrdən sizin üçün maraqlı oldu. Növbəti görüşə qədər. Sağ olun.